tane olursaymışsa canı sağ olsun. Yine anam de. Bazda bu kıza yer düşsün. Türkan qəsəbəsinə yadınızdadırsa bir neçə dəfə səfər etmişdik. Bəli, burada 14 yaşlı bir Ay səni oradan köçürdərəm Türkanlan. Ay səni belə nə bilim apararam, səni bastıraram. Diri diri bastıraram. Utanmır, o xalası oğludur. Belə sözlərini üç danışır. Niyə deyir onu? Elə özü xalası. Xalasını üç belə hədəliyirlər. O tək üç dənə uşaq verdi. Gedir, işləyir, gəlir. Özü də xəstədir. Anası heç baxmır ona. Müalicə eləmir. Özünüz bilirsiniz ki, qızına baxır, qızının uşağına baxır Səadətə, o birisi Sadiqə baxır. Amma bu deyirdi, Vüsal mənim oğlum deyir. Nə üçün elə deyirdi? Əli oradan gələyib evinə, gəlib görüb ki, qidrofon işləyir. Qidrofon kod istədi işləyir, amma Vüsal həyətdə yoxdur. Gəlib çağırıb, görüb ki, hamamın qapısı bağlıdır, çağırdığı zaman Vüsal hay verməyib, əli qapını sındırıb, plastik qapını sındırıb. Görüb Vüsal orada, yəni paltarsız halda, üzü qoylu düşüb yerdə kafenin üstündə qalmışdır. Biz ora hadisə yerinə getdik, biz onda gördük ki, prokurorluq əməkdaşları gəlib baxış keçirib, ekspertiza gəlib, yəni baxış keçirib meydə, prokurorluq, yəni orada olan ərəfədə, İlkin versiya kimi bunu dəm qazından boğulduğunu bildirib. Sən deyirdin, mənim qardaşım döyür. Misal, o da deyir, mənim oğlum deyirsən. Raisə deyirdi. İndi nə sözü bizi öldürürsünüz? Hə? Öləndən sonra siz üzə çıxmışsınız. Dayısı da çıxdı, anası da çıxdı. Təhdid eləyəm. Hə, hamısı çıxdılar üzə.
Hal-hazırda Vüsal'ın yoldaşı ilə, uşaqları ilə görüşdük. Bax, gördüyünüz kimi Vüsal necə ki bizə demişdi ki, məni qoruyun, mən qorxuram, özüm üçün qorxuram, uşaqlarım üçün qorxuram, həyat yoldaşım üçün qorxuram. Həqiqətən də elə onun sözlərində bir həqiqət varmış. Gördüyünüz kimi elə ailə üzvləri də Vüsal'ın ölümündə nəsə şübhəli məqamların olduğunu söyləyirlər. Yadınızdadırsa, Vüsal'la biz bax elə burada, bu həyətin qarşısında, anasının evinin qarşısında da görüşmüşdük. Burada da bir anası ilə aralarında bir insident yaşanmışdı. Anam məni oğul saymırsa, canı sağ ol. Yine anamdır. Basta bu kıza yer düşsün. Əziz tamaşaçılarımız, biz vaxt itirmədən hadisə ilə bağlı 102 xidmətinə zəng etdik və yerimizi bəlli etdik və 102 xidmətindən bizi birbaşa yönləndirdilər. Xəzər rayon Şüvalan qəsəbəsi 1 saylı polis şöbəsinə. Biz hal-hazırda əməkdaşlarımızla bərabər polis şöbəsindəyik.